Moskvada Rudomino adına Ümumrusiya Dövlət Xarici Ədəbiyyat Kitabxanasında yerləşən Azərbaycan Mədəniyyət Mərkəzində Rusiya-Azərbaycan Gənclər Birliyinin sədri Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevan təşəbbüsü ilə Azərbaycan tarixi dərslərinə start verilib. Məqsədimiz xaricdə yaşayan həm yerlilərimizin və Azərbaycan tarixi ilə maraqlananların ölkəmizin qədim və qürur verici hallarla dolu tarixi ilə yaxından tanış olmasıdır. Təşkilatçı qismində çıxış edən Rusiya-Azərbaycanlı Gənclər Birliyinin yeni layihələrindən olan Azərbaycan tarixi dərslərində əsasən ölkəmizin ümumi tarixində məlumat verilir və Rusiya-Azərbaycanlıları maraqlandıran suallar cavablandırılır. Birincisi, biz öz tariximizi bilməliyik və ikincisi də ki, bizim tariximizi bilən adamlar da bizə, mən inanıram ki, hörmətlə yanaşacaq və biz bir çox məsələləri daha asanlıqla başa düşəcəyik. Yəni, bir-birimizdən olan münasibətdə də, dövlətlərlə olan münasibətdə də. Bütün buna görə də bu səylər indi bizim öz, bizi deyərlər, səviyyəmizdə aparılır. Gənclərin çoxsaylı müraciəti əsasında ərsəyə gələn layihənin iştirakçıları isə tarix dərslərində iştirakın əhəmiyyətini vurguladılar. Mənim üçün bu dərslər vacibdir. Çünki ilk növbədə mən Azərbaycanlıyam və mənim üçün millətimin tarixi önəmsiz deyil. Eşitdiyimə görə bu çox maraqlıdır və mən onu öyrənmək istəyirəm. Burada Rusiyada böyümüşəm, yaşamışam. Ona görə də mənə çox maraqlı idi Azərbaycan dövləti haqqında məlumat almaq. Çünki vətən haqqında nə qədər çox bilsəm, o qədər yaxşı olar. Mən çox şadam ki, Moskvada Azərbaycan tarixi dərsləri alırıq. Və bunun rusca olmağı çox yaxşıdır, çünki bir çox həmvətənlərimiz Azərbaycan dilini yetərincə bilmir və gələcəkdə Azərbaycan dilində də həmən bu leksiyaları ala bilmək şansları olduğu üçün həqiqətən çox sevinirəm. Özüm tarixlə çox yaxından maraqlanıram və gəlib hər dərs burada daha çox məlumat almağım mənim üçün çox daha yaxşı olar, düşünürəm. Qeyd edək ki, Azərbaycan tarixi dərsləri həftə ərzində bir dəfə keçiriləcək və 2019-2020-ci tədris ilinin sonuna kimi davam edəcək.